Həm də eyni zamanda imamımız Əleyhisselamla hatta bir ana bir doğma bacılardaşlar. İmam Musa İkazım Əleyhisselamın 38 övladı ilə 36 övladı olur. Amma həmin Qutlu Fatimə Məsumə bir ziyarət edirdik. O, İmam Musa İkazım Əleyhisselamla hatta bir ana bir doğma bacılardaşlar. Mələk Nəcəfi böyük şəxsiyyətlərdən biridir. Mələk Nəcəfi bir gün yatır yuxuda, həmişə Allahdan istəyirəm ki, xanım Fatimə-i Zəhranı ziyarət edəsin. Bilirsiniz də, xanım Fatimə-i Zəhranın qəlbi bilinmir. Bir gün yatır yuxuda, mənə özünün böyük alimlərdən biridir, onun hal-hazırda kitabxanası da indi buradadır. Özünün də dərdini burada edir. Yatır yuxuda görür ki, xanım Fatimə-i xanım Zəhra ilə görür yuxuda. Xanım Zəhradan onun qəlbinin olmasını yerləsin deyir ki, mən səni görürüm, istəyirəm, gələn səni ziyarət edirəm orada. Xanım Zəhra həmin mələk müzəbiyyə deyir ki, əgər mənim gözlə istəyirsənsə, bizim övladımız var, son qərərində Fatimə-i Məsumə-i get bunu ziyarət edirəm. Yəni bu ziyarət, yəni elə bir kişi ziyarət deyir ki, müzəbiyyə reçilinin baxısı Fatimə-i Məsumə-i Quran haqqında Peyğəmbərdən də hədislər gəlmək Xülasa, inşallah orada qalacağımız saat mən içəri daxil olanda sözlə deyəcəyəm. Çünki oradakı saata baxacaq və